Да, и в общем, мне назначили там лечение, химиотерапию, гормональную такую, не знаю. Онкологик хасталиктен эзиет чекен Галина ханым, Юсифа Давидин адыны ишиден кими онын муалиджесіне гитмейлер. Даха сонра муалиджея башламасындан вэ тамамиле сағалмасындан данышыр. Я уже умираю, я кончаюсь. Bu bir möcüzeydi. Mən bugün yaşayıramsa, özümü gümrah hiss edirəmsə, normal yeyirəm, yatıram, hər yerə gedib gəlirəm, əvvəlki sağlam həyatıma qayıtmışamsa, buna görə Yosifa Eyfəli minnətdarım. Mən onkoloji xəstə idim. Mənə kimyoterapiya təyin edildikdən tam 3 ay sonra özümü həddindən artıq pis hiss etməyə başladım. Sanki orqanizmim kimyoterapiyanı qəbul etmirdi. O qədər zəifləmişdim ki, ayaq üstə çətinliklə dayanırdım. Yatmırdım, çox arıqlamışdım, çək itirmişdim. Demək olar ki, ömrümün son günlərini yaşayırdım. Fevral ayında mən müalicəni tamamilə dayandırdım və Yosifa Eyfəlin müalicəsinə başladım. 2 həftəlik müalicədən sonra sanki mən yenidən doğdum, yaşlaşmağa başladım. Məndə olan onkoloji şiş çox böyük idi, 5 santı və 7 millimetr. Tam 2 həftə müalicədən sonra şişin ölçüsü kiçilməyə başladı. İnanılmaz idi, amma bu fakt idi. 2 həftəyə 7 millimetr şişin ölçüsü azalmışdı. Əslində isə müalicə ilə normalda bu 6 aya kiçilməli idi. Daha sonra 2 ayda Yosifa Eyfəli məni müalicə etdi və mənə dedi ki, Galina, səndə artıq şiş yoxdur. Sözsüz ki, mən təəccübləndim. Necə yəni şiş yoxdur? Bu ola bilməz axı. Onda Yosifa Eyfəli mənə məsləhət bildi ki, KT və ya MRT müayinəsinə gedim. Mən inanmırdım, amma təəccüblə də olsa özüm qərar verdim ki, MRT müayinəsinə getməliyəm və getdim də. Müayinədən sonra həkimlər məni təbrik etməyə başladılar. Təsəvvür edirsiniz, həkim özü mənə dedi ki, Galina, sizdə artıq şiş yoxdur. Deyirəm, necə yəni yoxdur? Dedi ki, vəbşi yəni yoxdur. Deyirəm, qaq yoxdur. Daha yoxdur. Bəli, həkim deyir ki, yoxdur, sizdə şiş yoxdur. Sizin yalnız kapsularınız qalıb. Kapsuların daxilindəki şiş yox olub. Və inanın ki, MRT-nin nəticəsi olan diski bütün xəstəxananın həkimləri otaqlarında gəzdirdi. Hamı heyrət içərisində bu diskə baxırdı. Bu bir möcüzə idi. 2 aya müalicənin belə effektli, inanılmaz nəticəsinin olması inanılmaz idi. Amma bu faktdır və mən buna görə Yosifa Eyfəli minnətdarım. Mən öz keçmiş həkimin qəbuluna yenidən getdim. Həmən həkim ki, onkoloji diagnozumu o təsdiqləmişdir. Yenidən onkoloji müayinələrdən keçdik və budur. Keçmiş analizlərimin nəticəsi burada yazılıb ki, məndə şiş var. Və bu da eyni həkimin növbəti müayinəsidir. Və növbəti müayinədə Yosifa Eyfəli müalicəsindən sonra aldığımız nəticədə isə şişin olmadığı yazılır. Mən tamamilə sağlamam, məndə heç bir şiş xəstəliyi yoxdur. Во-первых, надо понимать, что онкология – это не одно заболевание. Эввала анламах лазымдыр ки, онкология бир хастелик дейл. Əslində, xəstəliklər toplusudur və çox şey şişin tipindən asılıdır. Xüsusilə, onkoloji xəstənin hazırki vəziyyətindən asılıdır. Mənim onkoloji ilk xəstəm 2002-ci ildə olub. Yumurtalıqlarında yaranmış şişin ilkin mərhələsi idi. Mənim müalicəmlə qadın tamamilə sağaldı və bugün artıq nəvələr var, sağlam yaşayır. Hətta hər bayramda zəng edib məni təbrik edir. Sağlam şəkildə həyatına davam edir. Жива здорова, да, у неё уже там несколько внуков, в общем, короче, всё отлично. Bu illər ərzində onkoloji diaqnozla çoxlu sayda xəstələrim olub. Kifayət qədər bu sahədə təcrübəm və müsbət nəticələrim var. Mən xəstəni müalicəyə götürəndə diqqətlə müayinə etdikdən sonra qərar verirəm. Bu xəstəni götürüm ya yox. Bu əsasən asılıdır şişin tipindən və ən əsas xəstənin vəziyyətindən, əhval ruhiyyəsindən və şiş xəstəliyinin ilkin mərhələsindədirsə, şansımız çox böyükdür. Yəni biz sağalacaq. Əgər vəziyyət çətinləşibsə, xəstənin vəziyyəti pistirsə, onda mənim müalicəmlə xəstənin ağrılarını azaltmaq mümkündür, vəziyyəti yüngülləşdirmək və ömrünü uzatmaq mümkündür.
mümkündür. Xəstə mənim müalicəmlə, yəni ağır xəstələrdən söhbət gedir. Bir neçə il ağrımadan normal yumrah yaşayacaq. Может несколько лет прожить на своих ногах, как бы вполне бодро. Это одна из проблем, что врачи не верят своим собственным анализам. Галина ханыма гәлдикдә исә, әсас мәсьәләләрдән бире будур ки, хәкимләр бәзен үзләре бирдикләре үз анализларына белә инанмыр. Галина ханымда онкологик хәстәлегин илкин мәрхәләсе иде вә шиш әлемизнең алтында иде, хисс олмачак дәрәҗәдә вә мен бир ан белә гечикмәдән мәлҗәгә башладым. Поэтому собственно, я даже ни минут не колебалась, я ее взяла. Bilirdim ki, şişi tamamilə yox edə biləcəyik. Qalinanın MRT müayinəsinin cavabı əvvəlki xəstəliyinin, şişin varlığı olduğu dönəmdə ölçüsü ilə yanaşı, mənim müalicəmdən sonraki MRT müayinəsinin cavabı ilə müqayisə etsəniz, özünüz görərsiniz. Şiş tamamilə yoxdur. Düzdür, həkim demişdir ki, şiş varsa o yox ola bilməz. Amma bu faktdır və Galina xanımda artıq şiş xəstəliyi yoxdur. Pacientka говорит: "Ну вот же, ты же видишь, да? Значит, целая грудь у меня сейчас. Вот у меня МРТ, вот ты сама взяла у меня биопсию, да, и отсюда взяла, да, всё чисто". Sağlamdır, yumraqdır və həyatına davam edir. В общем, жива относительно здорова.